Laçın Ticarət Mərkəzi ilə üzbəüz parkın yanında 5 mərtəbəli binanın 5-ci mərtəbəsi qanuni 2 otaqlı bir mənzillə təqdimatınızdayıq. Bura mənzilin qonaq otağıdır. Qonaq otağının yuxarı hissəsində qapalı eyvan görürsüz hal-hazırda. Parkın yanındadır, parka baxan binadır. 5 mərtəbəli Minsk layihəli binanın 5-ci mərtəbəsi qanuni 2 otaqlı bir mənzil çıxıb satışa. Bura yataq otağıdır. Mənzilin hər iki tərəfə pəncərəsi var. Buradan keçid alırıq. Mənzilin giriş hissəsini görürsünüz hal-hazırda. Keçirik mətbəx hissəsinə. Qaz, su, işıq daimidir, istilik sistemi isə mərkəzidir. Sənəd kupçu ipoteka yararı deyil. Ayrı-ayrılıqda olan sanitar qovşaqlarını görürsünüz. Mənzilin qiyməti ilə bağlı profildə nömrəmiz qeyd olunub, WhatsApp aktivdir. Buyurub suallarınızı verə bilərsiniz. Sağ olun, izləmədə qalın.